Ermənistan tərəfinin güya Azərbaycan hərbçilərini Şuşa şəhərindən bir neçə kilometr kənara uzaqlaşdırdığı barədə iddialar irəli sürməyinə baxmayaraq, məlum olub ki, əslində Azərbaycan ordusu şəhəri bir gecədə 3 istiqamətdən, cənubdan, qərbdən və şərqdən mühasirəyə ala bilib və indi şəhərə güclü hücum üçün son hazırlıqlar aparır. Bu barədə Rusiyanın Aviapro saytında dərc edilən məqalədə məlumat verilib. Məqalədə təqdim olunan xəritədə qüvvələrin yerləşdirilməsindən də aydın görünür ki, Şuşada erməni tərəfinin vəziyyəti çox əlverişsizdir. Güclü artilleriya zərbələrindən sonra Azərbaycan qüvvələri hücuma keçə və şəhərə daxil ola bilər. Buraya daxil olandan sonra isə Xan kəndinə yol tam açılır. Rusiya saytı yazır ki, ötən həftə ərzində Azərbaycan ordusu aktiv hücumları dayandırmasına baxmayaraq son 24 saat ərzində Qarabağda, eləcə də Ermənistanla sərhəddə 5-dən artıq yaşayış məntəqəsini ələ keçirə bilir.